Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Ay millət, baxın, bu aptekin adı familiyası da yoxdur, bunların sahibi yəsi də yoxdur, dərman almışıq içi boşdur, heç aptekdən çıxmamış qaytarmırlar. Dərmanı ver bura, baxın bu dərmana. Bu dərman almışı xəstə suyu, xəstənin nəfəsi kəsilir. İçi də boşdur. Ay millət, ayılın, ay millət, baxın görün nə başımız oynatır. Bu aptekin, bu aptekin, nə adı var, nə familiyası var. Baxın, bunların nə adı var, nə familiyası var. Və bu prezident hara baxır. Bu prezident ölübdür, bu nazir ölübdür. Hara baxır bunlar. Və bu milləti də qırırlar. Aydı ki, alıb aparırıq, kapsulları aparırıq, içi boşdur. Baxın, ay millət, baxın, görün neydi, 45 manatdan, 170 manatdan, pensiyonlar 45 manatdan var, dərman satırlar, baxın, ay millət, baxın, bax, bax, aha, bax, pekin heç, baxın, görün, art familiyası da yoxdur, hamısı oğurluqla, baxın, aha, baxın, bax, görün, bu aptekin adı, familiyası var, yoxdur, bax, burada bir dənə nömrə vurublar, qaynar xətti. Dayan, indi o qaynar xəttə mən zəng eləyəcəm. Görüm o qaynar xətt kimindir.